Sosial şəbəkədə Azərbaycan Tibb Universitetinin dosenti, əməkdar müəllim Rəşid Mahmudovun ailə yaxını olan gəncin intihar etdiyinə dair məlumatlar yayılıb. Yayılan məlumatlarda Mahmudovun qardaşı nəvəsi olduğu iddia edilən Oruç adlı şəxsin ali məktəbə qəbul imtihanlarından kəsildiyi üçün intihar etdiyi qeyd edilib. Məsələ ilə bağlı Rəşid Mahmudov açıqlamasında bildirib ki, belə bir hadisə olmayıb. Mənim Oruç adlı qardaşım nəvəsi yoxdur. Onların hamısı yalan məlumatdır. Belə şayilərə inanmayın. Boş-boş uydurmalar yazırlar.